Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Saatlar 15 tamamı göstərir və İctimai Televiziyanın efirində xəbər vaxtıdır. Əvvəlcə, əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Ermənistan Naxçıvan Muxtar Respublikası istiqamətində Azərbaycan ordusunun mövqelərini atəşə tutdu. Türkiyədə 107-yə çatan yanğından 102-si nəzarət altına alındı. Norveç koronavirusa görə məhdudiyyətlərin yumşaldılmasını ikinci dəfə təxirə saldı. Səbəb xəstəliyə tutulanların sayının artmasıdır. Sabahdan paytaxtın uşaq bağçaları elektron qəbula başlayır. İndi isə daha ətraflı. Avqustun 1-i saat 03:45 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən kəndi yaxınlığında yerləşən mövqələrindən Naxçıvan Muxtar Respublikası Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyinin məlumatına görə Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Qarşı tərəf cavab atəşi ilə susdurulub, hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələr nəzarət altındadır. Azad edilmiş ərazilərdə dislokasiya olunan Azərbaycan ordusunun bölmələrinin şəxsi heyətinin intensiv döyüş hazırlığı səviyyəsi artırılır. Ermənistan Silahlı Qüvvələrinin ehtimal olunan təxribatlarının qarşısının alınması ilə əlaqədar xidməti döyüş fəaliyyəti təkmilləşdirilir. Hal-hazırda xidmət etdiyimiz ərazi Laçın rayonu ilə Zəngəzur mahalı birləşdirən yol üzərindədir. Şəxsi həyatımızın mənə psixoloji vəziyyəti daim yüksək səviyyədədir. 2500 metr yüksəkdə xidmət etməyimizə baxmayaraq, bütün növ təminat növlərlə daim tam şəkildə təmin olunuruq və bizim üçün dövlət sərhədimizi qorumaq şərəfdir. Hazırda əskərlərimiz döyüş növbətçiliyi aparır. Şəxsi heyətin döyüş qabiliyyəti və mənəvi psixoloji vəziyyəti yüksək səviyyədədir. Düşmən tərəfindən hər hansı bir təxribat törədilərsə, hər an onun qarşısını almağa hazırıq. Növbədə olduğumuz zaman istirasiya baş verməyin. Düşməndən azad olunmuş Kəlbəcər rayonunda xidmət edirəm. Düşmənin hər hansı təxribatının qarşısını almağa qanımız və canımız bahasına hazırıq. Azərbaycan Respublikasına xidmət edirəm. Rusiyanın ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Xarici İşlər Nazirliyinə dəvət olunub. Görüş zamanı Dövlət Dumasının deputatı Rusiya Liberal Demokratik Partiyasının sədri Vladimir Jirinovskayanın Komsomolskaya Pravda radiosunun İtogi s Jirinovskim proqramında Azərbaycanın dövlətçiliyi və rəhbərliyi ünvanına səsləndirdiyi qərəzli və təhqiramiz fikirlərlə bağlı ciddi narahatlıq və etiraz müvəqqəti işlər vəkilinin diqqətinə çatdırılıb. Bildirilib ki, Vladimir Jirinovskinin davranışı qeyri-etik olmaqla yanaşı, dövlətlərimiz arasında mövcud olan dostluq və strateji tərəfdaşlıq münasibətlərinin ruhuna uyğun deyil. Münasibətlərə zərər gətirilməsinə hesablanmış məsuliyyətsiz və təxribat xarakterli ifadələrin səsləndirilməsi qəbul edilməzdir. Sözə gedən xoşa gəlməz halla bağlı qarşı tərəfə Azərbaycan Xarici İşlər Nazirliyinin notası təqdim olunub. Bir neçə gündür qardaş Türkiyə yanğınla mübarizə aparır. İyulun 28-dən başlayan və tədricən sayı 107-yə çatan yanğından 102-si nəzarət altına alınıb, 5 ərazidə isə yanğın hələ də davam edir. İndiyədək 400-dən çox zərər çəkənin olduğu bildirilir. Xəsarət alanlardan 10 nəfərə ağır vəziyyətdədir. Ölənlərin sayı isə 6-ya yüksəlib. Ölkənin Kənd Təsərrüfatı və Meşə Nazirliyi məlumat verib ki, təkcə Marmaris-dəki alovun söndürülməsi üçün 3 təyyarə, 9 helikopter, 20 su tankeri və 529 şəxsi heyət cəlb edilib. Adana şəhərindəki 3 təhlükəli yanğın isə artıq lokallaşdırılıb.
Türkiye'ye yangınla mübarizə aparmaq üçün Azərbaycanla yanaşı, Rusya, Gürcüstan ve Qazaxıstandan da yardımlar gəlib. Fəlakət sonrasında baş çəkən Prezident Recep Tayyip Erdoğan hadisədən zərər çəkən vətəndaşlarla görüşüb. Onlara dəyən maddi və mənəvi bütün ziyanın ödəniləcəyini, məhv olan meşələrin yerində yenidən minlərlə ağac əkiləcəyini deyib. Dövlət başçısı yanğının qəsdən törədildiyi sübuta yetirəcəyi təqdirdə cinayətkarların ağır cəzalandırılacağını vurğulayıb. Ciğerimizi yakanın ciğerini sökmek boynumuzun borcudur. Şayet böyle bir irtibat tespit edersek ki şimdiden bazı emarelere ulaşıldı, sonu nereye giderse gitsin takip edecek, gereğini yapacağız. Antalya ve Mersin'den kalkan tüstü təqribən 150 kilometre uzaklıktaki Kipir adasına da çatıb. Bundan başka yangın zonasında yerleşen Muğla vilayetinin Daşa rayonunda zəlzələ qeyd alınıb. Türkiye'nin Fövqəladə Hallarının İdare Olunması Agentliyinin məlumatına əsasən yeraltı təkanlardan birincisi 4,5, digəri isə 3,8 bal cüzündə yerin 44 kilometre dərinliyində olub. Dağıntı ve təlafat barədə xəbər yoxdur. Davam edirik. 44 günlük vətən müharibəsi şəhidi kapitan Həmid Cəfərlinin doğum günüdür. Bu münasibətlə öncə şəhidin qəbri ziyarət edilib və xatirəsi anılıb. Ardından Xətai rayonunda Həmid Cəfərlinin xatirə lövhəsinin açılışı mərasimində şəhidin ailəsi, döyüş yoldaşları və rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Bundan başqa Həmid Cəfərlinin yaşadığı binanın qarşısında da onun şərəfinə lövhə qoyulub. Təhlükəli, ən belə deyək də geniş bir kütlə. Həyatda həmişə istəyirdik ki, həyatda torpaqlarımız azad olsun. Həmişə haqq tərəfdar olub. O həmişə deyirdi ki, ata haqq başqa şeydir. Haqqı hər adam bilmir. O çox adamlara əl tutub. Amma bu barədə heç vaxt heç kimə danışmır. Zəng eləyəndə soruşdum, Həmid necəsən? Dedi, yaxşıyam, amma möhkəm olun. Her şeye hazır olun, her an her şeye hazır olun. De, en büyük arzusu oydu ki, işgal olmuş torpaqları azad edin. Qanımla, canımla, tarix yazdı. Ümumiyyətlə, uşaqdan bu arada sizinle danışır. Çok arzuluyordu, çok ki, yani şərəfsiz ermənilərin əlində torpaqlarımız əsir olmasın. Sabahdan paytaxtın uşaq bağçaları elektron qaydada qəbula keçir. Prosesə ilkin olaraq Bakının Nizami rayonundan start veriləcək. Belə ki, valideynlər Bakı bağçaya qəbul.edu.az saytına daxil olaraq müəssisənin adı yazılan xanaya toxunmaqla övladının yaşına uyğun boş yerlər barədə məlumat əldə edə bilərlər. Boş yer olmadıqda vətəndaşa əraziyə yaxın 5 bağçada növbəyə dayanaraq seçim imkanı veriləcək. Valideynlər yaranacaq suallarla bağlı Ulduz 22-24 nömrəli qaynar xəttə müraciət edə bilərlər. Ana dili təkcə ünsiyyət vasitəsi deyil, həm də xalqın tarixi, ədəbiyyatı, mədəniyyətidir. Hansı ölkədə yaşamasından asılı olmayaraq, hər bir azərbaycanlı öz ana dilini, dinini, milli adət və ənənələrini unutmamalı, onları təbliğ etməlidir. Bu mənada ölkəmizin şimal-qərb qapısı sayılan müxtəlif xalqların birlik və bərabərlik şəraitində yaşadığı Balakəndə ana dili hər kəsin diqqət mərkəzində olan mövzudur. Bəs Balakəndə ana dilimizin inkişafı ilə bağlı yeniyetmə və gənclər arasında hansı işlər görülür? Növbəti reportajımızdan biləcəyik. Ana dili və əlifbası günündə bugün mən bir başqa qürurluyam. Çünki mənim qardaşım 2-ci Qarabağ müharibəsinin iştirakçısı, eləcə də əmim oğlu Keçiliyev Turqut 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuşdu. Bizim bu bir araya gəlməyimizin əsas səbəbi və məqsədi şagirdlərimizə ana dilini sevdirmək, ana dilimizin saflığını qorumağı aşılamaq və bunu gələcək nəsillərə qürurla çatdırmaqdır. Bu yeniyetmələr Balakəndə yetişən gənc nəslin nümayəndələridir. Zərifə Əliyeva tarix fənni üzrə fən olimpiadalarının qalibidir. Gəncləri dinlədikcə anlayırsan ki, vətənə, dövlətə və ana dilinə bağlı bir nəsil yetişir. Mən bu gözəl gündə şəhidlərimizi yad etmək istəyirəm. Biraz sizə tariximiz haqqında, zəfər tariximiz haqqında danışmaq istəyirəm. Mən əvvəlcə bunu demək istəyirəm ki, mən azad ölkənin azad vətəndaşıyam və bunun üçün özümü çox xoşbəxt hiss edirəm. Çox şanslı bir nəsil nümayəndəsiyəm. Çünki gözəl Qarabağımızın hər qarşının işğaldan azad olduğunu görə bildik.
Digər həmsöhbətim Tamara Qardaşova Respublika İnşa Müsabiqəsinin qalibidir. Ailəsi çox millətli olsa da bir vətənin bir ana dilim var deyir. Balakən rayonu müxtəlif xalqların birlik və bərabərlik içində müstəqil yaşadığı bir rayondur. Eləcə də mənim məktəbimdə də müxtəlif xalqların nümayəndələrini görmək mümkündür. Bugün 1 avqust günü ana dili və əlifbası gününü biz burada sevinclə qeyd edirik. Niyə sevinclə qeyd edirik? Ana dili bizim üçün çox şey ifadə edir. Necə deyərlər, dilsiz insan qanatsız quş kimidir. Dilsiz xalq olmaz, dilsiz vətən olmaz. Əlifba xalqın mədəniyyət silahı milli mənəvi sərvətidir, deyir tarix müəllimi Elvin Əliyev. Balakən rayonunda müxtəlif xalqlar yaşayırlar və Zəfər müharibəsi gedişində də həmin xalqlarımız yüzlərlə, minlərlə könlü sürətdə səfərbərlik idarələrində müharibəyə getmək üçün yazılmışdır və həmin deməli insanlarımız arasında 30 şəhidimiz olmuşdur. Bu günlərin biz Azərbaycan dili və əlifbası günü olaraq da bir araya gəlməkdə məqsədimiz ondan ibarətdir ki, biz həmin şəhidlərimizi həm yad eləyək. Xatırladaq ki, bu əlamətdar gün ümummilli lider Heydər Əliyevin fərmanına əsasən təsis edilib. Həmin sənədlə latın qrafikalı Azərbaycan əlifbasına keçid bütövlüklə təmin edilib. Rasim İslamov, Bəxtiyar Atayev, Zeynəb Fərəcizadə, İTV Xəbər, Balakən. Buraxışımızı idman xəbəri ilə yekunlaşdırırıq. Belə ki, Azərbaycan boksçusu Alfonso Dominguez Tokyo 2020 yarışlarında, yay olimpiya oyunlarında keçirib 81 kilogram çəki dərəcəsində yer alan idmançı. Yarım finalda son olimpiya çempionu Kubalı Arden Lopez'la üz-üzə gəlib. Rəqibinə məğlub olan Dominguez olimpiyadanın bürünc medalı ilə kifayətlənib. Mənim sizə çatdıracağım əsas xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. İTV Xəbərin növbəti buraxılışı saat 18:00-da efirdə olacaq. Nəzərdən qaçırmayın. Neşemi yaşatacak gönüller seni.